Siz kömək elə qoy, onlar da keçir. Biz gedək, onlar da gələcək. Bir şey daha da burada 5 hektar, 5 ton, 10 ton. Gördüğünüz ağaclar hamısı palıd ağaclardır və o ağacların içərisində də qırmızı kitab növü olan şabalıt yarpaq palıdı var. Bu ağacları kəsib burada feyxua bağını genişləndirmək istəyib. Gördüğünüz bu ağaclar hamısı feyxua ağaclardır. Bu insanlar 5 ildir, 5 ildən çoxdur bu məsələ ilə bağlı. Başları ağrıyır, burada aqrobağ istəmirlər. Neçə müddətdir ekoloji naziri amma bu məsələyə baxmır. Gözün yumubdur, səsini çıxartmır. Bax, gəlmişik bura, bir nəfər ekoloji nazirinin işçisi yoxdur ki, gəlib bizə desin ki, siz düz demirsiniz. Çünki haqları çatmır. Sonra bunu kəsəndə görməmişəm. Yəni, onların iştirakı ilə bunlar, bu iş görülür. Şantaj tipli ekologiyadan məktublar gəlib. Birində nə bilim çəpəli sökmüşəm. Sonra birində nəni xırda boynuzlu heyvanları salmışam. Sonra feyxua ağacları buradan çıxartmışam. Səhv eləmirsən, feyxua ağacını çıxartmaq üçün mənə 264 manat cərimə, 711 manat üzrəm cərimə yazıblar. Sonra bir dənə də ak göndəriblər, məsəl üçün, orada 5 dənə ağac buradan kəsib aparmışam. Bu ərazi, gördünüz bu ərazi, 10-15 hektar palıd ağaclığıdır. Hamısı, əksəriyyəti 90-95% palıd ağacları. Biz özümüz onu qorumuşuq. Mənim qardaşım rəhmətə gedəndən sonra, Qurban Talıbov, gəldi buraya yədlik elədi. Düzdür, birinci növbədə öz boynunu almadı. Ekologiya işçiləri dedi ki, biz aqrobağ salırıq. Bu qurbana dəxli yoxdur. Düzdür, o telləri zadı o verib. Lakin biz aqrobağ ekologiya nazirliyi özü salı. Bizi aldatdılar. Bizi onda da şantaj elədilər. Siz dedik ki, dövlətə qarşı çıxmayın. Biz dövlətə qarşı çıxmayın. Bu təbiəti biz saxlamışıq. Biz dövlətə nə qarşı niyə çıxırıq ki? İndi tutulma ərəfəsindəyik. Deyəsən, bu yaxınlarda bizi tutacaqlar. Burada 50 metrə yaxın. Bütün bura ağaclı olubdur. Yəni, bu ərazi demək olar ki, xanın bağı olubdur. Ona görə də çox belə qiymətli, iri diametrli ağaclar olub ərazidə. Ancaq göründüyü kimi, həm tarixi önəmi, həm ekoloji önəmi olan bir ərazini bu vəziyyətə salıblar. Sahibkar eləyib bunu. Lənkəranın asfalt zavodunun direktoru eləyib bunu. Bax, görürsünüz nə vəziyyətdir. Hər tərəf meşədir. Orada meşədir, o tərəfdə meşədir. Bu ərazinin hər bir tərəfi meşədir. Buranın meşə olmamağı, kimsə desə ki, burada meşə olmayıb, çox absurddur. Bizim peyk görüntülərimiz də var.